Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İrəvan seismik xəritədə 9 ballıq təhlükəli zonada yerləşir. Bunu Ermənistanın Daxili İşlər Nazirliyinin Seismik Mühafizə Ərazi Xidmətinin direktoru Sos Margaryan açıqlayıb. Onun sözlərinə görə belə bir zəlzələ şəhərdə böyük dağıntılara səbəb olacaq. Əsas ray dövründə Ermənistanın bütün ərazisi üçün seismik risk lazımi səviyyədə qiymətləndirilməmişdi. Bugün 8, 9 və 10 ballıq ərazilərin olduğunu bilirik. Lakin SRI-nin seismoloji xəritələrində sadəcə 7 və 8 ballıq zonalar qeyd edilib. Bu səbəblə şəhərdə binaların tikintisi də 2 ballıq zəlzələ ehtimalı nəzərə alınaraq həyata keçirilib. Lakin paytaxtda seismik risk daha yüksək, binalar isə həssasdır. İrəvandakı binaların 45%, min güclü zəlzələ zamanı dağılma riski var, bu təxminən 300 min qurbanımız olacaq deməkdir. Lakin əhalisi daha çox olan Türkiyəyə nəzər saldıqda görürük ki, ölənlərin sayı 50-60 min nəfər oldu. Yəni bizdə də gözlənilənden az qurban ola bilər.